Videonu izleyen herkesten videonu beğenip paylaşmağı xahiş edirik. Sizin. Bundan sonra ben ne etmeliyim? Toz torba bağırıp durmuş dağın. İkisini söküp götürdüler. O bir otaktakilerini götürebilmediler. Götürmediler daha doğrusu. Bir sizin şekilde söküp götürdüler altta. Bunu sürüp dağıttılar altta. Yani o demedi ikinci otağı hiç açmadılar. Bağlı vəziyyətde dağıttılar. Düşünmeden onun içerisinde ne var? Heydar Əliyev. Orada sahibkar avadanlıqlar var, sənədlər var. Vəziyyətdir bu burada. Bu vəziyyətdə vətəndaşı həddən artıq bir çıxılmaz vəziyyətə gəlib çatır. İnsanlar artıq bu ölkədən qaçırlar. Və mən məcburam bu şəkillə çıxam aksiya keçirəm hər yerdə. İndi yola çıxıram ki, mən cəmaatlar görsün ki, nə vəziyyətlə çəkirəm. Bunu gəl səkilərim məcburam. Bax, tamam. Siz kimiydiniz? Mənə yaxınlaşmayın, xahiş edirəm. Siz kimsiniz? Yox, mən gəlsinlər icra hakimiyyətindən. Siz kiminiz zəhmət olun? Kimiydiniz siz? İcra hakimiyyətindən gəlsinlər, metropatiyyətindən gəlsinlər. Yox, icra hakimiyyətindən gəlsinlər, metropatiyyətindən gəlsinlər. Gəlsinlər, tədbir görsünlər. Mən niyə bu vəziyyətə qoyurlar? Bax bu kişinin şəklini niyə zibilin altında salırlar? Niyə dağıdırlar torpağın altında qoyurlar? Mən buna görə çıxıram yolu bağlamaq. Qoy gəlsinlər icra hakimiyyəti. Arkadaşlar, mən bağlam, cəmaət yığışmış, işsiz qalır. İşsiz ileri təmin etsinlər. Təsir göstərməyə xahiş edirəm. Mən aksiya keçirirəm. Qoy mənim səsimə səs versinlər. Bu hökumət mənə cavab versin ki, mənə niyə bu qədər maddi, mənəvi ziyan vururlar? Bizi bildirək. Niyə bura dağdan vaxtı gəlib burada bu formada vəziyyət yaratmırdı? Bu ekskumatoru saxlatdırmırdınız. Bu qədər haqsızlıq bəs deyil. İnsanlar nə qədər incidirlər? Polis ictimai əsasi qorumaq üçündür. Sabitliyi bərpa etmək üçündür. Polis hansısa sahibdən vaxt dayaq olmaq üçündür. Necə yaşayacaq? Olmaz bu vəziyyət. Bəs sizə hər hansı bir ödəniş təzminat? Heç bir ödəniş yoxdur. Heç bir təzminat verməyiblər. Etmək də istəmirlər. Biz elə məhkəməyə onu sunduq. Göstərdim. Hər iki məhkəmələr də sifarişlə qərar qəbul edir. Hansı ki 2004-cü ildə onu da çatdırıb. Cənab prezident deyirsin 2004-cü ildə ulu İndi onun layıqlı davamçısı İlham Əliyev, bu da sənət dəstəsində, sənətdə təzif etdiyiniz şəxsi vətənə xidmət edən zabitlər. Hal-hazırda vətəndaş və həmin müəssisədə, burada müəssisədə işləyən əməkdaşlar aktiv keçirilib. Ölkə başçısı çıxışlarında qeyd edir ki, metropolitendən gəlsinlər. Onsuz da səhərəcən palatka qapı qoymuşam. Baxın. Qapı qoymuşam daha. İndi yorğan döşək də gətirdim. Burada qoyacam yorğan döşəyi, palatkanı quracam, bu gecə burada yatacam. Birdən burada da qoymayacaq. Burada yatacağım. Palatka. Benim oturmağa yerim yoksa, iş görmeye imkanım yoktursa, benim işlerim işlemeye imkanları yoksa da yatıp burada kalacağım. Hansı ki? Bəli. Neçə nəfərlik ailədən ibarətsiz? İşleyenler. 15-20 nəfər de fərdi burada məşğul olurlar, gedirlər. Palatka qurup burada yatırlar. İcra hakimiyyəti. Kanalda tapa da bilmirik. Baş külfətə baxıram. Bax, qalıb burada sənət yoxsun deyib qalmışam burada. Günlə bağlı hara müraciət edirəm? Olmasa yerinə bir iki çox.
Niye? Sabah mı aldın? Hansı polis bölmesini yaparsın? Hansı polis bölmesini yaparsın? Kimin gösterişini, ne sebebi? Orada gelirler, kalmazlar. Ben niye gelmedim, niye haber verilmiyor? İşçilerden karşı edirem. Boş koymayın buranı, olun burada. Ben gelmedim. Yok. Ne yaparlar? Sebep oldu ki görünür ki aksi getirirem. Artık bildirirem ki İzra Hakimiyyətindən metropolitenə kimse gelsin. Söz verir sonra bir dəfə. Gelsin, siz şahitinizi bildirin. Şahitinizi bildirin. Seç, aralaşın burada. Seç. Biri şahit tutulur materyalı yanına. Sizin de Altyazı M.K.